Gəncədə şəhər ərazisində toy karvanında avtoxuliqanlıq edərək ictimai asayişi pozan sürücülər saxlanılıb. Belə ki, bir qrup gənc özlərinə məxsus avtomobillərlə toy karvanında dövlət qeydiyyat nişanı olmadan çoxvazlı səs siqnallarından və qanunla qadağan edilən sayrışan işıqlardan istifadə edərək yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq avtoxuliqanlıq edib. Belə bu azmış kimi görüntüləri çəkinmədən sosial şəbəkələrdə də paylaşıblar. Onların bəzilərinin kimliyi müəyyən olunub, barələrində protokol tərtib olunaraq məhkəməyə göndərilib.